Bilirsiniz ki Azerbaycan halkı yani könüllü olarak kardeşlere, öz doğma kardeşlerine destek olmak için kimin elinde ne var onu getirir. Yani kim yorgan getirir, kim döşek getirir, kim gödekçe getirir. Kimin imkanı neye çatırsa onu da esirgemir ve bir daha bütün dünyaya biz nümayiş ettiririk ki, təkcə dövlətlər arası səviyyə də deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir.